اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. الحمد لله الذي جعل الحمد مفتاحا لذكره وسببا للمزيد من فضله ودليلا على آلائه وعظمته، والصلاة والسلام على سيد المرسلين وخاتم النبيين مولانا أبي القاسم محمد. اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين المعصومين المكرمين، ولا سيما على سلالة النبوة وبقية العترة والصفة، صاحب الزمان ومظهر الإيمان ومعلن أحكام القرآن، اللهم نور بنوره كل ظلمة وهد بركنه كل بدعة واقسم به كل جبار وأخمد بسيفه كل نار وأذل بسلطانه كل سلطان، آمين رب العالمين. بحثimiz bu yere geldi çattı. Kur'an'da ve hadislerimizde şeytanın müteaddid adları var. Ve o adların heresi bir mana taşıyır. Bir cihete göredi. Onun İşlerinden birin beyan edilir her bir ad, her bir lakab. İkisin danışmışuq. Bir meşhur adı iblisdi. İkinci adı xannasdi. Üçüncüsü bu günümüzün bəhsidi, vəsvasdi. Vəsvas onun adlarından biridir şeytanın. Quranda 5 dəfə bu söz və bu maddə zikr olub. فَوَسْوَسَ لَهُمَ الشَّيْطَانِ Adem'in barəsində Allah buyurur, Adem'i və onun zövcəsi Havva ikisində vəsvəsə, şeytan vəsvəsə etdi onları. O birisi surədə buyurur, Min şerril vesvasil xannas Allah'a pənah aparıram, sığınıram vesvas şeytanın əlindən. O birisi ayədə buyurur, Əlləzi yuvəsvisu fi sudurin nas Yuvəsvisu vəsvəsə eləyir insanların içərisində, qəlblərində, ruhlarında, sinələrində. Bu söz Quranda 5 dəfə
gəlir və biz oxuyuruq. Vəsvasın bir loğət mənası var. Bir də ki, şeytan vəsvəsə eləyir, o nədir, necə vəsvəsə eləyir? Loğətdə hər bir söz ki, insanın içərisində beynindən keçir, dilinə gətirmir. Hər bir söz ki, insanın beynində olur və yaranır, ona vəsvəsə deyilir. Ərəblər deyirlər ki, qızılları tərpədəndə qızıl, gümüş, qızılları tərpədəndə qızılların bir yavaşca səsi olur, yavaş səs gəlir o qızılları tərpətməkdən. O səs ki, qızılların tərpənişindən qulağa gəlir, ona vəsvas deyilir, vəsvəsə deyilir. Əsl kökü oradan başlayır. Ona görə də hər bir yavaş səs ki, insanın qulağına gəlir, ona da vəsvəsə deyilir. Görürsən, yavaş bir səs insanın qulağına gəlir, insan eşidir, biri çağırır insanı, dəvət eləyir, yavaş səsinə çağırır, yavaş səsinə biri çağırsa, o dəvətin adına vəsvəsə deyir ərəblər, loğətdə belədir. Yaxud insanın özünün ürəyinə bir mətləb düşür, yadına bir söz düşür. O söz ki, insanın yadına düşür, beynində yavaş-yavaş böyüyür, o sözə də vəsvəsə deyirlər. Mənası budur, loğətdə gedib baxsanız, görərsiniz ki, bax, bu sözləri yazıblar orada loğət alimləri. Amma şeytan vəsvəsə eləyəndə necədir, onun mənası nədir? Ona bir balaca müqəddimə mən desəm, inşallah siz də biraz artıq diqqət etsəniz bu mətləbə, aydın olar, açıqlanar, çox da çətin bir şeydir. Bəzən görürsən, insanın yadına bir şey düşür. Hamının başına gəlib də bu. Ya bilirdi yadına düşdü, yadından çıxmışdı. Yaxud yox, elə bir söz insanın ürəyinə düşdü, yadına düşdü. Bu sözə ki, insanın yadına düşür, ya yadından çıxsaydı, yadına qayıdır, gəlir, buna deyirlər xutur. Xutur buna deyirlər. Bəzən görürsən, danışıqlarda, biz ədəbiyyatlarda eşidirik. Deyir, fikrimə bir söz xutur elədi. Yəni, bir söz, təzə bir söz yadıma düşdü. Yaxud yadımdan çıxan bir söz idi, yadıma qayıtdı. Ona deyirlər xutur. Bu aydındır. Bunda ki, bir çətinlik yoxdur. Xutur iki cürdür. Bəzi xutur budur ki, insanı yadına düşür bir söz, amma şərrə dəvət eləyir, fəsada dəvət eləyir, harama dəvət eləyir, yadına düşür və nəhayətdə o insana zərər verəcək, haram bir şeyə dəvət eləyir, yadına düşüb, xutur eləyib, amma şərrə, harama çəkir insanı. Bu bir cür xuturdur. Bir xutur da var, yox, insanı xeyrə dəvət eləyir və insan bundan ziyan görməyəcək,
yadına düşüb, xutur eləyir, amma bunda ziyan yoxdur. İnsanı xeyrə aparır, insanı yaxşı işə dəvət eləyir. Bu da aydın. O xutur ki, insanın zehninə gəlir və insanı xeyrə dəvət eləyir, o mələkədir. Allah mələyin vasitəsilə insanın yadına salır və xeyrə dəvət eləyir. O şərri ki, insanın yadına düşür, zehninə xutur eləyir və insanı şərrə tərəf aparır, onun adına vəsvəsə deyilir. O mələkə ki, gəlir insanın yadına xeyr, müsbət bir mətləb yadına salır, o xuturun adına ilham deyilir. İlham ki, deyirlər, filan kəsin fikrində ilham yarandı, ya ürəyimə ilham oldu, yəni xeyr mətləb, mələkənin vasitəsilə mənim ürəyimə düşdü. Və əgər birdən o məla şərri ki insanın yadına düşüb və onu insanın yadına salan şeytandır və o ki sənin yaduva salıb o vəsvəsədir, pəs əgər xutur xeyr idi, onu mələkə yadua salır. Mələkə yadua salanda ona ilham deyirlər. Amma əgər o xutur ki, şərr idi, onu şeytan yadua salır və onun adına vəsvəsə deyirlər. Buracan problem yoxdur ki, yuxu basmayıb ki. Çün mətləb ümumi yerdə belə loğət bu cür bəhsdə həmişə yuxu gələr də. Çün sinif deyir ki bura. Burada indi bir mətləb də bunun üstünə artıraq, ondan sonra keçək həmişəki kimin söhbətimizə. O nədir? O da budur. Bu çox mühüm bir şeydir. O budur ki, o xeyri ki insanın yadına düşür, mələk insanın yadına salır, ilham olur insanın ürəyinə. Bəzi ürəklərdə ilhamı qəbul etməyə zəmin yaranır, o xeyr ki mələk insanın yadına salıb və ilham ki insana olub, insan onu qəbul eləyir. Bəzən görürsən, o cür olmur. İnsanın ruhunda bir zəmin yaranır, şeytan gəlir, vəsvəsə eləyir və o vəsvəsə qəbul olur insanın ürəyində. Bu da aydındır, yaxşı. Əgər insanın ürəyinə ilham olsa və o zəmin ki insanın ruhunda yaranır, o lütfi ki Allah eləyir insana, mələk vasitəsilə insanın ürəyinə xeyrə dəvət eləyir və ilham eləyir, onun adına tövfiq deyilir. Filan kəs tövfiq tapıb ibadət eləməyə. Allah filan kəsə tövfiq verdi, tab xeyr işi gördü. Tövfiq nədir? Tövfiq odur ki, Pərvərdigar aləm, mələkin vasitəsilə xeyr mətləbi insanın ürəyinə atır, ilham eləyir. Ürəkdə zəmin yaranır, o lütfi ki Allah eləyir və o müvəffəqiyyət ki insanın ruhunda yaranır, ilhamı qəbul eləyir, ona deyirlər tövfiq. Amma əgər indi tövfiq olmadı, mələk yox şeytan,
İlham yox vəsvəsə, ürəyində yaratdı. Əgər şeytanın vəsvəsəsinə insanın ürəyində zəmin yarandı, tovfiqin əksinə mənədir. Kim bilir? Hər kəs bilsə bir məşəd. Salavat yani cəsb bilmir da. Bu çox mühümdür. O ki insanda Allah bir ruh yaradır, mələh gəlir insana ilham eləyir, insan da onu qəbul eləyir. Allahın o lütfünə ki insanın ruhunda mələkin ilhamın qəbul etməyə zəmin yaradır, ona deyirlər tovfiq. Amma əgər əksinə şeytan gəldi, vəsvəsə etdi, insanın ruhunda şeytanın vəsvəsəsinə zəmin yarandı, ona deyirlər xəzlan. Xəzlan tovfiqin əksidir. İnsan tovfiq tapır, xeyir iş görür. Bir də görürsən, xeyir qapısı açılıb üzünə, amma eləyə bilmədi. Allah tovfiq vermədi ona. O xeyir ona qismət olmadı. Şər əməl ona vəsvəsə oldu, şərri qəbul etdi. Şərri qəbul etdi, ona deyirlər xəzlan. Həm tovfiq, həm xəzlan ikisi də Allahın əlindədir. Pərverdigar aləmin qudrətindədir ki, insanlara xəzlan mərhəmət eləyir, yaxud insanlara tovfiq mərhəmət eləyir. Bax, Al-i İmran 160. Nə deyir? Allahın sözü budur. Buyurur, İn yənsurkumullah fələ qalibə ləkum. Əgər Allah sizə nüsrət verdi, tovfiq verdi, tovfiqi nüsrət də demək olar. Əgər Allah sizə tovfiq verdi, nüsrət verdi, sizə kömək elədi, haqqa tərəf getməyə sizdə zəmin yaratdı və işi düzdü qoşdu ta inki xeyr əmələ sən müvəffəq olasan, fələ qalibə ləkum. Onda heç kim sizə qələbə çala bilməz. Allah əgər tovfiq versə, Allah əgər səni müvəffəqiyyəti istəsə, heç kim, Quran belə deyir, deyir, heç kim sənə qələbə çala bilməyəcək. Mümkündür. Çün Allah sənə müvəffəqiyyət verib. Allah səni istəyir, piruz eləsin. Və in yəxzulkum, xəzlan sözü gəldi, bax, tovfiqin əksi. Və in yəxzulkumullah, amma əgər Allah müvəffəqiyyət vermədi, ürəyi qaraltdı, vəsvəsiyə zəmin yaratdı, şeytanın etdiyi vəsvəsələrə zəmin yarandı, fəmənzəlləzi yənsurukum min bə'di. Bundan sonra kim səni eləyə bilər kömək eləyə? Bir insan ki, Allah onu bədbəxt eləyib, onu kim xoşbəxt eləyə bilər? Bir insan ki, Allah onu pis günə qoyub, kim onu xoş günə aparıb çıxarda bilər? Və ələllah fəliyyətəvəkkəlil müminun. Möminlərdir ki, Allaha təvəkkül eləyirlər. Bunun mənası var. İnşallah sonra oxuyacaq bunu. Nə üçün burada bu gəlib? İndi hamının zəhnində bir sual yarandı. Ki onda biz nə çiyik? Əgər mən tovfiq də var, Allah verir. Xəzlan da var, Allah verir. O, inşallah oxuyacaq dərsimizdə. O ki, Allah tovfiq verir insana. Tovfiq budur ki, insanın əqlinə kömək eləyir. Xəzlan nədir, ya xəzlan? O budur ki, insanın cəhlinə kömək eləyir.
İnsanın daxilində ağıl var, xeyrə çəkir. Cəhalət də insanı şərrə aparır. Tövfiq gəlir, insana kömək eləyir. Yəni, ağıla kömək eləyir. İnsanın ağlı güclənir. Xəzlan gəlir, insanı şərrə çəkir. İnsanın cəhalətinə kömək eləyir. İkisi də Allahın əlindədir. Hədis belədir. Həzrət buyurdu, Allahümmə, Həzrət dua eləyir, usul-u kafidədir. Usul-u kafidə olan duaların biridir. Bax, dua eləyir. Deyir, Allahümmə, biyədikə məqadirul leyl və nəhar. Pərvərdigara, gecə sənin əlindədir, günüz də sənin əlindədir. Allahdan başqası gecəni günüz eləyə bilir, günüzü gecə eləyə bilir. Və məqadiru dünya vəl-axirə. Pərvərdigarə, dünya sənin əlündədir, axirət də sənin əlündədir. Və məqadiru l-mot vəl-həyat. İlahi, ölüm də sənin əlündədir, həyat da sənin əlündədir. Allahdan başqa mümkündür biri həyat versin birinə. Ömür qutardı, dünyanın həkimlərinin, professorlarının hamısı yığışsın, mümkündür. Ömür qutardı. Deyir, ölüm də Allahın əlindədir. Həyat da Allahın əlindədir. Və məqadiru şəms vəl-qəmər, günəş, ay. Və məqadiru nəsr vəl-xizlan, tovfiq də Allahın əlindədir. Xizlan da Allahın əlindədir. Allahdır ki, birin xoşbəxt eləyə bilir. Allahdır ki, birin bədbəxt eləyə bilir. Və məqadirul qina vəl fəqr. Pərvərdigara, qina sənin əlindədir. Sərvət, dövlət, gəncinə, hamısı səninkidir. Dəfinələr, yer, göy. Kimə istədün, nə qədər verəsən, sənin əlündədir. Kimə də istədün, verməyəsən, o da sənin əlündədir. Yəni, biz hədislərdə oxuyuruq ki, xizlan və nəsr, tovfiq, bunlar Allahın əlindədir. Allahın əlindədir, yəni nə? Bir cümlə mən bu hədisi məna edirəm bugün üçün. İnşallah, bir mətləbi də var, onu çatdıra bilməsək, başqa vaxt inşallah oxuyaruq. İmam-ı Sadiq əleyhissalamdan soruşdular. Dedilər ki, Yəbnə Rəsulillah, bu ki biz Quranda oxuyuruq, və ma tovfiqi illə billah, Şüeyb Peyğəmbərin sözüdür bu. İndi düzdür, istəmirik bu barədə vaxtımız keçsin, amma bu Şüeyb Peyğəmbərin sözüdür, öz qovmu ilə danışır, və onlara kömək eləyir, onları hidayət eləyir. Axırda deyir ki, və ma tovfiqi illə billah. Bu müvəffəqiyyəti ki, məndə var, bu pərvərdigar aləmindir mənə mərhəmət eləyib. Orada o qeyd eləyir və Allah istəyir o qeyd eləsin. Həqiqətdə Allahın sözüdür bu. Bu ayə, Ya oxuduğumuz ayə, İn yənsurkumullahu fəla qalibə ləkum. Əgər Allah sizə tovfiq versə, müvəffəqiyyət versə, nüsrət versə, fəla qalibə ləkum. Heç kim sizə qələbə çala bilməyəcək. Hamıdan güclü sən olacaqsan. İmam Sadiq əleyhissalamdan soruşdular. Dedilər, ağa, bunu bizə açıqla ki, bu nə demək istəyir? Necə başa düşə bu söhbəti? Həzrət buyurur, mən yavaş-yavaş İmam Sadiq əleyhissalamın kəlamın tərcümə edirəm ki, birbaşa Həzrətin öz mübarək dodaqlarından çıxan kəlamdır ki, tərcümə olur. Həzrət buyurdu ki, İza fəaləl əbdu ma əmərəllahu əzzə və cəllə bihi minət ta'ə. Elə ki, Allahın bir bəndəsi, Allah əmr eləyən işlərdən birin görür. Allah əmr eləyib itaət elə.
Bu da Allah emrileyen işlerden birin eliyir, yerine getirir. Allah buyurmuştu namaz kıl, bu namaz kıldı. Allah buyurmuştu bu şartlarla hac ziyaretine git, bu da gedebildi. Allah diyen kimin eliye bildi. Hazret buyurur kâne fe'luhu vefqen li emrillahi azze ve cel. Bu adamın işi Allah diyeninle düz geldi. Nece o demişti, bu da o cür yerine getirdi. Beledi. Hazret buyurur ve summiyel abdu muvaffaqan. Bu insana, bu bendiye diyenler müveffektir bu. Yani Allah tevfik vermişti. Allah buyuran emeli, Allah buyuran kimin nece lazımdı yerine getirdi. Bu tevfikin manası. Böyle buyurdu. Sonra buyurur. Ve izâ erâdel abdu en yedhule fî şey'in min me'asillâh. İndi bir insandı. İsteyir günah eləsin. İradəsində qoyub, niyyətində qoyub günah eləməyi. Fəhaləllahu təbarəkə və teala beynəhu və beynə tilkəl məasi. Bəzən görürsən Allah gəlir bu insanla o günahın arasında bir pərdə yaradır. Fətərəkəha. Bu mümin kardeşi istiyirdi bir günah eləsin, da o günahı eləyə bilmir. Çatmır əli. Kâne tərkühu ləha bi tevfiqillah. Allah tevfiq verdi buna, ta bu o günaha əli çatmadı. Minmişdi maşını, zəyləşmişdi. Gedə günaha. Yolda maşın yel bıraxdı. Tüştü onu düzelde, vaxt apardı, mümkün olmadı. Günaha gedirdi, amma da əli çatmadı. İmam Sadık aleyhisselam buyurur, bax, bu da Allah'ın tevfikidir. İsteyirdi ki günaha gedə, amma Allah bir cür elədi ki, bununla günahın arasında bir pərdə yarattı, bunun əli günaha çatmadı. Vədə vermişdi. Gecə məsələn saat 12-də gedə, 1-də gedə. Yatdı yuxuya qaldı, bir də durdu gördü sübdi. Günaha gedə bilmədi. Deyir elə belə dör. Allah tövfiq verdi mına, qoymadı gedə o günahı eləyə. Hətta bəzi hədislərdə var. Bəzi hədislərdə var. Mömin yaxşı insandı. Amma ona plan qurublar. Onu torbaya salmaq istəyirlər. Böyük bir cinayətə istəyirlər, aparalar bunu. Deyir, pərverdiqar aləm görür ki, bunun başını xarab eləyiblər. Bunu inandırıblar. Aparırlar. Allah ömrün alır, Əzrail gəlir, məsələni həll eləyir. Bunun ömrün alır, qutardı. Allah bunu öldürməklə qoymadı o cinayətə gedə. Çün o cinayətə getsəydi, cəhənnəmə gedəcəkdi o. Amma Allah bunun ömrünü aldı ki, qoy cəhənnəmə getməsin. 5 il burada artıq yaşayacaqdı, eybi yoxdur o, 5 il yaparam cənnətdə əvəzin çıxar. Bax, buyurur, buna deyirlər tövfiq. Ondan sonra Həzrət belə buyurur. Buyurur və məta. Xəlla beynəhu və beynə tilkəl məsiyə. Amma biri istəyir gedə günah eləməyə. Allah qarışmır ona. Maşını xod gedir. Yel bıraxmır. Xod gedir. Vaxtında da gedir çatır. Demişdi saat 1-də gəlləm, lap birin yarısında gedir. Yarım saatda tez. Fələm yəhul beynəhu və beynəhə hətta yərtəkibəhə. Günahla bunun arasında Allah pərdə salmır. Gedir günaha çatır və günahı eləyir. Fəqət
خزلهو الله خزلنا اپاردی منی الله توفیق vermedi ki o günahdan uzaqlaşsın velem yensuruhu توفیق vermedi buna kömək eləmədi buna ta inki bu günahdan uzaqlaşa velem yuvaffiquhu توفیق vermedi buna bax görürsüz o iki deyir Allahın əlindədir Allah bu cür eləyir insanlar həmişə həmişə insanlar توفیق ilə xizlanın arasındadır həmişə belədir bütün saniyələr belə keçir bütün dəqiqələr belə keçir saatlar belə keçir at-tawfiq vəl-xizlan Əli əleyhissalamın sözüdür bu bax توفیق ilə xizlanın ikisini bir gətirir deyir at-tawfiq vəl-xizlan yətəcazibani ən-nəfs insanın nəfsin bu o yana dartır, bu da bir yana dartır. Tovfiq çəkir bir yana, o birisi də çəkir o yana. Fəəyyuhuma qələbə kanət fi həyyizi, hansı qələbə çalsa nəfsi o aparacaq. Qalıb bunların mübarizəsinə. Bunlar ikisi mübarizə eləyir, insan da bunların ortasındadır. Hansı qələbə çalsa insanı o aparacaq. Və belə də deyir ki, insan özü bu iş görə bilə. Gərək yalvara. İndi oxuyacı yox ki, yalvara, necə yalvara. Gərək Allaha yalvara. Pərvərdigara, məni atma. İlahi, sən məni unutma. İlahi, sən məni yaddan çıxartma. Fikirləşmə ki, insanın əlindədir, hər nə istəsə eləyə bilər. O cürdür. Hər nə istəsə eləyə bilər, o cürdür. Həzrət buyurur İmam Sadiq əleyhissalam. Hədis belədir. Buyurur: "Ma kullu men nəva şeyən qədərə əleyh." Belə deyir ki, sən hər nəyi iradə eləsən, niyyət eləsən, ona imkan tapa biləsən. Eləyə bilirsən? Hər nə iradə eləsən, ona imkan tapa bilirsən? Ondan sonra Həzrət buyurur: "Vəla kullu men qədərə əla şeyin vuffiqə ləhu." Belə deyir ki, hər şeyə imkan tapdın, onu əməl də eləyə biləsən. Çox adamlar çox işlərə imkan tapdı. Adam var, İmam Hüseyn əleyhissalam, həlmin yansuru çağıranda o eşitmədi. Eşitsəydi, gedəcəkdi. Eşitmədi. İmkan tapa bilmədi Hüseynin səsini eşitsin. Geçsin ona yardımcı olsun. Bir, bəzi insan da imkan tapdı, eşitdi, getdi Aşura günü Kərbəlada oldu. Hətta neçə saatda İmam Hüseyn Ağaya kömək elədi. Elə ki, hamı şəhid oldu, qaldı bir İmam Hüseyn Ağa özü tək. O adam gəldi, dedi ki, Yəbnə Rəsulullah, qutardı. Mən sənə nə qədər əlimdən gəldi, kömək elədim. İndi icazə ver, mən ayrılım, çıxım gedim. Həzrət buyurdu, bəli buyur. Gəldi, atın götürdü, mindi, sağollaşdı, həzrətdən çıxdı, getdi. Dedi, day, bir sən qaldın, səni də öldürəcəklər. Day, mən nə kömək eləyim sənə? Da qutardı, nə lazım idi, elədim. Allah ona imkan vermədi, şəhadət nəsib olsun Hüseynin məhdlərində. Getdi də, eşitdi də, Kərbəlada dayandı da, baxdı da, bir qədər də kömək elədi, amma o iki Həbib ibn Məzahirə qismət oldu, o iki Hürr ibn Riyahiyə qismət oldu, o iki Həzrət Əbülfəz ağa onların başında dayandı və o cərgənin ələmdarı oldu, o cərgiyə daxil olmağa Allah ona imkan vermədi. Ora can getdi. Yəni, bu cür deyir ki, insan elə bilə, nə istəsəm eləyə biləm. Nə imkan tapsam ona əməl eləyə biləm. Yox, yalvarmalıdır Allaha. İman istəyir. İmandır ki, insanın gələcəyini təyin eləyir. Əli əleyhissalam buyurur, Kəmə, ənəl cismə və zillə la yəftəriqan,
bir dənə cism idi. Qoyubsan günəşin qabağında. Onun kölgəsi var yoxsa yox? Var. O kölgəni o cismidən ayıra bilərsən? Əli əleyhissalam buyurur, necə o kölgəni o cismidən ayıra bilməzsən? Kəzalikə əd-dinu və tövfiq la yəftəriqan. İmanla tövfiq də o cürdür. İman əsasında Allah tövfiq verir insana. Belə deyir ki, Allahın birindən xoşu gəlir, birindən acığı gəlir. Nə əsasda? İnsanın imanının əsasında. İmandır ki, insanın aqibətini təyin eləyir. Züheyr uzaq gəzirdi İmam Sinəğadan ki, göz-gözə düşməsinlər. Rastlaşmasınlar, gözü sataşmasın Hüseynin gözünə. Çünki tanıyırdılar bir-birlərin. O burada düşürdü, bu da orada. O orada yolda düşürdü, ailəsi ilə İmam Hüseynəq o tərəfdə, bunlar bir-birləri ilə istəmirdi ki, Həzrət bundan üzbəyüz gələ. Çün üzbəyüz gəlsəydi, utanardı. Nə deyərdi Həzrətə? Amma oturmuşdu, çörək yiyirdi, bir də gördü, bir nəfər gəldi. Keçdi xeymənin içinə. Dedi, Züheyr, bəli, hamısı da oturub, ailə ilə oturublar, çörək yiyirlər. Dedi, Hüseyn ibn Əli səni istəyir məhzərinə. Əlində loxma düşdü yerə. Dedi, o ki, istəmirdim, ola oldu. Amma bildi ki, ora getsə qayıtmayacaq bu. Hardan bilirdi onu? Onu ürəyindəki imanla. Utanmaq məsələsi deyir, diyor. Orada öz yoldaşı ilə danışdı, dedi, azad elədim səni. İstəyirsən, sən oldun azad. Orada da nə lazım idi, dedi. Day, burdan oynası məhərrəm söhbətidir. Gəldi İmam Hüseyn ağanın məhzərinə, Həzrət çağırdı, oturdu yanında. O cür ki, yazıblar, mən bir zaman da axtarırdım ki, Həzrət buna nə dedi? Nə İmam Hüseyn ağa danışıb, ona nə dedim? Nə Züheyr bir yerdə danışdı ki, Həzrət mənə nə deyib? Hissat. Gəldi, Həzrət bir cümlə onun qulağına dedi. Heç kəs də bilmir ki, nə dedi? Onunla da qutardı. Bu cür deyir ki, insan eləyə bilə ki, istədiyinə çata. Ya istəmə, insanın gələcəyin, talihin, insanın imanı təyin eləyir. Vəlau la fəzlullahi əleykum. Əgər Allahın fəzli olmasaydı sizə və rəhmətuhu, rəhməti bərvərdiqar aləm olmasaydı, ma zəkə minkum, sizin heç biriniz təqvali ola bilməzdiniz. Ola bilməzdi. Bu Allahın mərhəmətidir. Mərhəmət insanın imanının əsasındadır. Bir nəfər gəldi, İmam Baqir əleyhissalamdan soruşdu. Dedi, ağa, bizə buyurubsuz, biz zikr deyirik. Məxsusən bu zikrin savabı çoxdur. La havlə və la quvvətə illə billahil əliyyil əzim. Çox mühüm zikrlərdən biri budur. Kim onu gündə 100 dəfə deyə bilir, 200 dəfə deyə bilir, 1000 dəfə deyə bilir. Nə qədər desə belə nuraniyyət insanda yaranır. Pərvərdigar aləm xasiyyət qoyub bu zikridə. Mühüm zikrlərin biri budur. La havlə və la quvvətə illə billah. Deyir, dedi, ağa, bunun mənası nədir? Bizə belə mühüm təkid eləyibsiz. Həzrət buyurdu, mənahu, la havlə lənə əm məsiyyətillah illə biəvnillah. Əgər mən Allahın günahından uzaqlaşıram, o Allahın köməyi iləndir. O kömək eləməsə, günahdan qaça bilmərəm. Torbanı bir cür tikir şeytan bəzən. Oradan çıxmağa yalnız Allahın köməyi lazımdır. Onun köməyi ilə mümkündür. Və la quvvətə lənə ələ taətillah illə bitofiqillah əzzə və cəl. Hər itaətdə ki, mən eləyirəm, o da Allahın köməyi iləndir.
O ki insan görürsən müvəffəq bir nəfər giriftardı. Ürəyindən giriftardı. 5 nəfər ona kömək eləyir, görürsən bu da gəlir çıxır işin üstünə. Nə olub, nə məsələdir deyirlər falan kəsin belə bir giriftarçılığı var. Biz hərəmiz 2000 qoymuşuq. Bir 2000 də əskikdir deyir buyur. Allah gətdi, çıxartdı işin üstünə. Bunun əlin qatdı o işə. İslam'a, imana, Qurana görürsən bir xeyr iş var, Allah birin gətirir, çıxardır işə. Bir də görürsən bir insan təyin olur, o nə üçün təyin olub? O hansı işin başına gəlib çıxıb? O da əksinə. Bir yerdə imanı sıxmaq lazımdır, o da düşür bunun payına. Görürsən bunun əliylə sıxılır. Onlar hamısı insanın əməllərinin nəticəsidir. Həzrəti Əyyub əleyhissalatu vəssalam Allaha nə dedi? Ma səəltükə şeyən minəd dünya qəd. Əyyub dedi, ilahi, indiyəcən mən səndən dünya istəməmişəm. Çox mühüm bir sözdür bu. Deyir, ilahi, mən indiyəcən belə dua eləmişəm, səndən dünya istəməmişəm. Bunu deyəndən sonra bir bağlaca qurur gəldi ona. Bir bağlaca. Özüm bəyəndi ki, mən belə indiyəcən Allahdan dünya istəməmişəm. Olur da insandır. Yəni şeytan peyğəmbərlərdən də ümidin kəsmir. Bu gəlcəyin tez bir dənə nida gəldi. Deyirlər, bir bulut gəldi, göydə dayandı Əyyubun başının üstündə. Allahın peyğəmbəridir də. Nida gəldi o peyğəmbərə. Mən vəffəqəkə lizalik. Kim sənə tofiq verdi, sən belə dua elədin? Sən deyirsən, ilahi, indiyəcən mən səndən dünya istəməmişəm. Allah cavab verdi. Bu bir tövfiqdir, bu bir gözəllikdir, bunu sənə kim verib? Başa düşdü. Başa düşdü, neçə dəfə qışqırdı, Əntə ya Rəbb, Əntə ya Rəbb, Əntə ya Rəbb, sən veribsən. O nə idi mən dedim? Sən veribsən, sən verməsən olmaz. Həzrəti Yusif hayan da dayandı. Bir yerdə dayanmışdı ki, oradan hər oğlan çıxa bilməz. Ta gəldi o yerə ki, qapılar bağlandı, bütün şəraitin hamısı yaranıb. Quran belə deyir, Lawla ən rəa burhanə rəbbi, əgər Allah kömək eləməsəydi, Yusif suqut eləyərdi. O tövfiqi Allah verir ona. Ona görə də deyir, yalvar həmişə, ilahi, sən ver mənə. Sən saxla məni, sən hidayət elə, mən kiməm, pis işlərdən çəkinirəm, sən şeytanı məndən uzaq elə, yaxcı işlərə gedirəm, sən mənə müvəffəqiyyət ver. Bu dua, bu yalvarmaq insanın borcudur. Hər zaman insan Allahdan əlin çəkdi, özünə sökəndi, suqut eləyər, necə təyyarə göydən suqut eləyir, hamısı məhv olur, nabud olur, aradan gedir, deyir, bax, o cür məhv olar insan, yox olar, asari qalmaz ondan. Allah hamımızın aqibətimizi xeyr eləsin, inşallah. Allahümme inna nəsəlükə və nəd'uk, bismikəl azimil əzəm, əl-əzzil əcəllil əkrəm, وبالحسين يا الله يا الله يا الله يا الله إلهي اللرمزنا أميد قيترما إلهي دعاء لرمزي مستجاب إلى إلهي حاجت لرمزي رباء إلى İlahi, aqibətimizi xeyr elə. İlahi, ölən günə kimin ruzi həlal, bi minnət, mərhəmət elə.
Allah xəstələrimize şəfa kəramət elə. Amin. Allah iltimas dua deyənlərin hacətlərin rəva elə. Amin. Allah şeytanı bizdən uzaq elə. Allah nəfsi əmmarə şərrindən hifz elə. Allah müsəlmanlara xidmət eləyənləri mənsur elə. Xiyanət eləyənləri zəlil elə. İmam zamanımızın zuhurində təcil elə. Bizi o həzrətin əskərlərindən qərar ver. Bi haqqi Muhammedin və alih və bil fatihəti məəssələvat.